Kəlağayı Azərbaycanda qadınlara məxsus ipək sapdan toxunmuş dördkünc formalı baş örtüyüdür. Ölkəmizin qərb zonasında buna çarqat da deyilir. Bu örtük gözəllik, ismət, ləyaqət, ehtiram, sədaqət rəmzi olmaqla yanaşı, özündə odlar yurdu Azərbaycanın qədim tarixini, mədəniyyətini, adət-ənənələrini yaşadır. Kəlağayı istehsalı Azərbaycanda qədimdən məlumdur. Təbriz, Gəncə, Şamaxı, Şəki, Naxçıvan şəhərlərində, İsmaili rayonunun Basqal qəsəbəsində yüksək keyfiyyətli kəlağaylar hazırlanırdı. Mənbələrin məlumatına görə, hələ orta əsrlərdən Gəncə və Basqal kəlağayları xarici ölkələrə də ixrac olunurdu. Əsrlərcə tarixi olan kəlağayının ərsəyə gəlməsi mürəkkəb proses olduğundan, burada bir neçə peşə növünün nümayəndəsi, toxucu, boyaqçı, qəlibçi, kəlağayçı, ornamentalist, sənətkar iştirak edir. Çəkisi 125 qram olan, bir üzükdən keçə bilən bu unikal örtüyün boyanıb naxışlanması 2 gün çəkir. Və qəribə görünsə də, adətən bu qadın baş geyimi kişilər tərəfindən hazırlanır. Belə ki, qaynayan rənglərlə, qəliblə işləmək kimi çətin işin öhdəsindən yalnız kişilər gələ bilər. Kəlağayının haşiyəsi, bəzən isə xonçası, basmanaxış üsulu ilə həndəsi və nəbati naxışlarla bəzədilirdi. Bu və ya digər şərbaflıq mərkəzinin kəlağayları, haşiyəsindəki ornamentlərinə görə bir-birindən seçilirdi. Kəlağayının parçası isə çox dəyərli olan, xüsusi şəkildə böyüdülən baramadan istifadə edilməklə alınır. Belə ki, barama tut yarpağı ilə qidalanır, bioloji ipək sapını hazırlayır və onu şəbəkə və ya tor kimi öz ətrafına dolayır. Baramadan ipək alınır ki, bu da dəzgahlardan keçirilərək toxunur. Sonra qaynadılaraq qurumaq üçün sərilir. Emalın sonunda təbii, möhkəm, parlaq və insan dərisi üçün çox xeyirli olan bir parça alınır. Ona rənglər vasitəsilə naxışlar qoyulur. Və yüzilliklərdir ki, bu yerlərin simvoluna çevrilmiş Azərbaycan kəlağayısı hazırdır. Kəlağayıya hörmət qadına olan ehtiram qədər daim zirvədədir və o bəzən istifadə olunmasa belə evin ən əziz yerində qorunub saxlanılır. Onu hətta ölkəmizin hüdudlarından kənarda yaşayan azərbaycanlıların evlərində də görmək mümkündür. Çünki kəlağayı azərbaycanlıların ailə ənənələrini qoruyan qüvvələrdəndir. Bu sənət növü ilə hal-hazırda məşğul olanlar, əvvəlki dövrlərlə müqayisədə azalsa da, regionda turizmin güclü inkişafı, kəlağayçılığı yenidən dirçəltmişdir. Yerli və xarici turistlər bu nadir sənət nümunəsini suvenir kimi öz kolleksiyalarına daxil edirlər. Milli dəyərlərimizin qorunmasına yüksək diqqət və qayğı göstərilən ölkəmizdə, Kəlağayı sənətinin inkişafı da diqqət mərkəzindədir. Heydər Əliyev Fondunun çoxşaxəli fəaliyyəti nəticəsində Kəlağayı sənətinin Azərbaycan xalqının milli mənəvi dəyərlər sistemində və adət-ənənələrimizdən ən mühüm mədəniyyət nümunəsi olduğu beynəlxalq səviyyədə öz təsdiqini tapmışdır. Belə ki, 2014-cü ilin noyabrında UNESCO-nun qeyri-maddi mədəni irs üzrə Hökumətlərarası Komitəsinin keçirilən iclasında Azərbaycan kəlağayı sənəti, kəlağayı simvolizmi və ənənəvi sənəti adı ilə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilmişdir.